Keçən dəfə belə bir tweet oxudum ki, vaksin olunmaq könüllü olaraq məcbur idi. Koronavirus pandemiyası başlayandan gündəmdə vaksin olunmaqdır. Kimiləri vaksin olunmaqdan imtina edir, kimiləri də ticarət, alış-veriş mərkəzlərinin pasportsuz olmadığını bilən kimi sakit-sakit gedir, vaksinli olur. Elə mənim özümdə. Ümumiyyətlə, nədir bu vaksin? İlk peyvənd nə vaxt yarandı? Peyvənd insan orqanizmini xəstəliklərə qarşı qoruyan bioloji maddədir. Yaranması çiçək xəstəliyi ilə əlaqədardır. Çiçək xəstəliyi çox qədim zamanlardan yaranmışdı. Hətta Misirdə 3000 il öncəyə aid insanların mumyalarında bu xəstəliyin izlərinə rast gəlinmişdi. Yeni dünyanın yaranmasından sonra Amerikaya ayaq basan Avropalı və Afrikalılar özləri ilə birlikdə bir çox xəstəliklər də gətirdi. Bu xəstəliklərlə yeni tanış olan yerli əhalinin 90% həyatını itirdi. Bunlardan başlıcası da vaxtı ilə 450-500 milyondan çox insanın ölümünə səbəb olan çiçək xəstəliyidir. Amerikada 1500-1600-cü illərdə xəstəlik səbəbindən ildə milyonlarla insan ölürdü. Avropada isə bu say 400 mini keçirdi. Xəstəliyə tutulanlardan biri də xalq ozanımız Aşıq Veysəl, hələ uşaq yaşlarından iki gözünü də xəstəlik səbəbindən itirmişdi. 18-ci yüzillikdə İngilis cərrahı John Fuster inək çiçəyi keçirmiş insanların çiçək xəstəliyinə tutulmadığını kəşf etdi. Dövrün digər həkimi Edward Jenner də Fusterin bu müşahidələrini zamanla doğrultdu. Bura kimi maraqlı idi, bilirəm. Bundan sonrası isə daha maraqlıdır. 1796-cı ildə inək çiçəyinə tutulmuş qadın müalicə üçün Edward Jenner-ə müraciət eləyir. Jenner qadının qolundakı lezyondan aldığı maddəni 8 yaşındakı sağlam bir uşağa vurur. Uşaq 2 həftəlik xəfif qızdırmanın ardından tamamilə yaxşılaşır. Daha sonra Jenner çiçək xəstəliyindən aldığı maddəni həmin uşağa vurur. Uşaqda artıq heç bir simptom müşahidə olunmur. O, çiçək xəstəliyinə qarşı immunitet qazanmışdı. Doktor Edward Jenner rəsmi qeydiyyata keçən ilk peyvəndi yaratmış oldu. Niyə ilk deyirik? Çünki digər məsləkdaşlarının əksinə Edward Jenner çalışmalarını qeydiyyata alaraq dərc etdirmişdi. 1967-ci ildə Dünya Səhiyyə Nazirliyi çiçək xəstəliyi ilə ciddi mübarizə apardı. Ümumilikdə bu peyvəndlər tez nəticə verdi. Hər 3 insandan birinin ölümünə səbəb olan çiçək xəstəliyi 1979-cu ilin dekabrında bitdiyi elan olundu. Uzun sözün qısası, vaksin olunmaqdan çəkinməyin, özünüzü qoruyun.